sağ ol ki, bugünkü gündə bizi tək qoymamısan, bizim yanımızdasan, əskərlərimizin yanındasan. Buyur, ürək sözlərin var, təbrikin varsa buyura bilərsin. İlk öncə, hər kəsi salamlayıram, xoş gəlmişsiniz. Xəzər televiziyasına da təşəkkürümü bildirirəm. Respublika günü münasibəti ilə əskərlərimizi və bütün Respublikamızı səmimi qəlbdən təbrik edirəm və gecə-gecəni səsləndirmək istəyirəm icazənizlə. Bir alqışlar gəlsin, özümüz özümüzə alqışlayaq və başlayaq. Gəlsin gecə-gecə. Çox sağ olun, əl sağ olun, əlləriniz var olsun. Allah.